Dəyərli izləyicilərim, hamınızı salamlayıram və bugün sizinlə ev kolbasası hazırlayırıq. Evdə toyuq ətindən. Mən toyuq ətinin bəzi hissələrini almışam. Bud, bud dibi və sinə əti, döş əti, yəni file və bunların üzərindən dərilərini çıxarmışam. İndi isə bunları doğramaq lazımdır. Doğramaq üçün əlbəttə ki, ət maşınından da istifadə eləyə bilərsiniz. Ət maşınının iri gözü, xırda gözü var. İkisindən istifadə eləyə bilərsiniz. Yəni ki, içinin deməli o birləşmələri daha yaxşı olsun. Mən parça-parça da istədim içində ət olsun. Ona görə indi sümüyündən ayırıram bud dibini və budları. Budu ayıranda fikir verin. Budun içərisində tendonlar olur. Yəni rusca desə suxojiliya. O suxojiliyaları çıxardın, əgər kənd toyuğundan istifadə edirsinizsə, çünki kolbasanızı hazırlayanda onlar hazır olmayacaq, sərt olduğu üçün. Lakin mağazadan aldığımız broilerlərdə belə deməli buna ehtiyac yoxdur, amma yenə də əgər kobud hiss edirsinizsə, çıxardın, mən də burada çıxarıram. Çıxarıb atıram onları bir qırağa, onlar bizə mane olmasın. Və indi digərlərini də eyni üsulla təmizləyəcəm. Təmizləyəndən sonra doğramaq lazımdır mənim üçün. Siz istəmirsinizsə, onun hamısını ət maşınından keçirdə bilərsiniz. Baxın, vacib deyil ki, doğrayasınız. İstəyirsinizsə, içində parça-parça ət görüksün, daha çox kolbasaya oxşasın, onu da doğrayın. Mən dərisindən istifadə eləmədim, çünki dəri özü çox yağlıdır, həm də üzərində lap nə qədər ütsəz də yenə də tük qala bilər. Ona görə dərisini çıxardıb atdım. Lakin kənd toyuğudursa, bu həqiqətən də çox ləzzətli olur. Dərisi də özünüz baxın, sizə necə xoşdursa, o cürə də deməli əti ayırıb təmizləyə bilərsiniz. Uzun müddətdir kolbasa almıram dükandan. Yanından keçirəm, iyi məni tutur. Lakin əlim getmir almağa, çox videolara baxırıq və nədən hazırlandığını görəndə adam çirginir. Evdə isə öz ətimizi özümüz alıb, daha doğrusu özümüz aldığımız ətdən hazırlayıb, can rahatlığı ilə çirginmədən yiyə bilərik və onun həqiqətən kolbasa tamı verməsi üçün əlbəttə çox deməli, ədəvalar var. Mən onların heç birindən istifadə etmədim. Yəni ki, xüsusi ədəvalarından istifadə etmədim. Gördüyünüz kimi əti doğradım. İndi döş ətini doğrayıram, iri-iri və onu ət maşından keçirdəcəyəm. Bunu xırda gözdən keçirdirəm. Mənə o parça ətləri bir-birinə yapışdıran bir şey lazımdır. Baxın, quru sarımsaqdan istifadə edəcəm və ya sarımsaq tozu deyirlər. Şirin paprika qırmızı istiyor, amma şirinindən, acısından istifadə etmirəm. Üstündə də yazılır sladka və əti çəkdim. İndi qabıma boşaldıram. Bu da doğradıqlarımdır. İçərisində ara sıra bir azacıq toyuğun yağından da görünür, amma çox az. Və indi ədəvalarımızı bura əlavə eləyəcəyik. Gördüyünüz kimi, baxın, bu qabda ədəvalardan duz, sarımsaq tozu, qırmızı paprika, cirə, paprika, cirə, burada bir az güldəfinə var, qara bibər və muskat rəndəsi. Yəni 1, 2, 3, 4, 5, 6, 7 duzla birlikdə. Hamısını bir yerdə qarışdırıram və indi bunu ətin üzərinə əlavə edəcəyim. Yaxşıca qarışdırın ki, ətin hər yerinə eyni ilə düşsün. Hər yerinə səpəliyirik. İndi bizə bunu yapışdırıcı bir şey lazımdır. Bir xörək qaşığı təpələmə, nişasta əlavə elədim bura. Bizim kolbasamız buxarda bişəcək və istər-istəməz ət suyunu bıraxır. Onu bağlamaq üçün sizə mütləq burada kraxmal lazımdır. Bütün kolbasaların içində kraxmal olur. Bunu da qeyd edeyim. Bəzən elə olur ki, elə kraxmal yeyirik. Bir də onun rəngini, duzunu, biraz da ətir qatırlar olur. Deməli, ət yiyində, ət tamında. Ona görə də kolbasaların qiyməti görürsünüz. Ucuz qiymətə kolbasa səsik ala bilirdik. İndi onlar da bağlaşıb. İndi yaxşı-yaxşı bunu döyürük. Necə ki, lülə kebab üçün əti belə çırparığı ki, o
tam dursun, dağılmasın, parça-parça olmasın, şişin üstündə özünü tuta bilsin. Eyni ilə bu kalbasanın ətini də yaxşıca beləcə döyürük. Haradasa bir 20-30 dəfə götürün, belə qabın içinə atın. Daha sonra o elə özü həm iri parçaları, həm xırda parçaları bir-birinə yapışmış halda olacaq. İndi streç götürürəm, həmin ətdən ora yığıram və ona kalbasa forması verib qıraqlarını bağlayıram. Əslində siz bu əti 2 gün soyuducuda saxlaya bilərsiniz. Heç streçə bükmədən. Lakin o özünün formasını alması üçün bunu streçə büküb qoysanız daha yaxşı olar. Mən heç saxlamıram. Elə o dəqiqə baxın, indi bükəcəyəm və qoyacağım pişməyə. Yerləşdirəndən sonra da onu streçin içində masanın üstünə bir neçə dəfə vurun ki, içində qalan o hava da çıxsın. Qıraqlardan çıxır. Belə yumurladıqca da deməli, ətiniz yığılır uclardan, sonra açın, elə belə o havanı buraxın, yenidən belə sıxın və bağlayın. Mən iplə bağladım, çünki streçin qısa ucları qalmışdı, uzundursa elə streçin özünü bağlamaq olar. 4 kalbasa alındı məndə, ümumi çəkisi bişəndən sonra 1 kilo 200 oldu. Videonun altında nə qədər ədava qatmışam, nədən nə qədər, onu da yazacağım sizə. Siz isə öz zövqünüzə görə istifadə edin. Mənim zövqüm ilə sizin zövqünüz, ağız damaq dadımız uyğun olmaya bilər. Bəziləriniz nə isə xoşlayır, bəziləriniz xoşlamır. Amma verdiyim bu ölçü və əgər mağazada olan kalbasanın tamını almaq istəyirsə, eyni bir deməli, tam əldə edəcəksiniz. İplə bağladım, indi falka lazımdır mənə. Falqanız yoxdursa, belə də bişirə bilərsiniz. Lakin belə olarkən bəzən də görürsünüz, partlayır. Ona möhkəmlik vermək üçün falqaya da bükün, bir iki qat olsun heç olmasa və yenə də baş hissələrini yaxşıca bərkizirik. Çoxlarınız bəlkə YouTube-da görmüsünüz, kalbasanı bişirirlər, tökürlər plastik qaba, qoyurlar soyuducuya. Plastik qaba isti şey əlavə eləmək olmaz. Bu 100% zəhərlənmə deməkdir. Onsuz da havadan uduruq o zəhəri, plastikdan udmasaq daha yaxşı olar. Lakin bu streç və falqa ilə işinizi görə bilərsiniz. Sözün düzü, hazır o kalbasa qılıfları var, onlardan da ala bilərsiniz. Mən evdə olan, əlimin altında nə var idisə, ondan istifadə elədim. Lakin onu da qeyd edeyim ki, indi buxar qazanına qoyuram və 50 dəqiqə pişirəcəyim. 50 dəqiqə bişəcək, sonra çıxarıb soyuducuya qoyacağım, soyusun. Baxın, soyuyandan sonra bu halda olacaq. Təkcə falqaya bükmək olmaz, onu da yadınıza sizə salın. Mütləq streç olmalıdır içində. Çünki falqa ilə də ətin bir-birinə təmas etməsi, o da zəhərlənmə verə bilir. Alüminium var, uzun müddət qaldığı üçün və bir yerdə bişdiyi üçün. Falqa nazik alüminium təbəqəsidir, o da deməli, alüminium oksid əmələ gətirir ki, o zəhərlənmə verir və ya çox möhkəm allergiyalar əmələ gətirir insanda. İndi baxın, hazır oldu, soyudu kalbasamız, mən onu kəsirəm. Görün, nə rahatlıqla kəsirəm, baxın, heç də özündən getmir, yup-yumuşaq deyil, həqiqətən də kəsəndə çox gözəl görüntüsü var. İçindəki ədviyyatlar görünür, burada paprikanı görürsünüz, qara istiyotu görürsünüz, ətri isə ətri həqiqətən də çox adama ləzzət verir. Çiğ sarımsaq qoymayın, nə badə. Yaxşı olmayacaq, amma ki, paketlərdə satılır sarımsaq tozu deyə. Ondan ürəyiniz istəyən qədər çox sarımsaqlı istəyirsinizsə, çox qoyarsınız, az sarımsaqlı istəyirsinizsə, az qoyarsınız və baxın, nə qədər nazik də kəsmək olur. Birini götürüm, tamına baxım. Siz isə videonu paylaşmağı unutmayın. Bu sizin mənə ən böyük dəstəyinizdir. Mənim zəhmətimə görə, mənim deməli, sizinlə paylaşdığıma görə siz də videolarımı paylaşın ki, onların videolarımı bəyənib YouTube ailəmin üzvü olmaq istəyirsinizsə abunə olun və zəng işarəsinə basın. Videolar sizi tapsın, yeni reseptlər sizi sevindirsin.
Sizə bol ruzu bərəkət, can sağlığı, ailə saadəti arzulayıram. Video baxdığınız üçün təşəkkür edirəm və üzünüzdən gülüş, masanızdan ruzu bərəkət, evinizdən şən əhval-ruhiyyə əskik olmasın. Sağ olun, sağ ola qalın. Gələn videolarda görüşənə qədər xudahafiz.